Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Rusiya hərbi dəniz donanmasının Xəzər flotunun Maçkala və Astraxan kiçik artilleriya SP-738 xilas edici yedək gəmiləri Bakıya gəlib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Gələn Rus hərbi gəmisinin heyətini Azərbaycan tərəfi meyvə dəzgahı, gülçiçək və milli musiqimizin sədaları altında rəqqaslarla qarşılayıb. Məlumatda bildirilir ki, Azərbaycana gəmilər Xəzər dənizindəki ərazi sularında Beynəlxalq Ordu Oyunları 2020 yarışları çərçivəsində keçiriləcək Dəniz Kuboku müsabiqəsində iştirak etmək üçün gəlib. Xəbər əsasən, Azərbaycan Hərbi Dəniz Qüvvələrinin komandanı Kontradmiral Süphan Bəkirov qarşı tərəfin Xəzər Flotiliyasının nümayəndəsi 1-ci dərəcəli kapitan Sergey Yekimovun rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşüb. Belarusiyada xalq diktatoru yola salmaq üzrədir. Məlumata görə xalq etirazlarının genişlənməsindən sonra ölkədə prezident vəzifəsini icra edən Aleksandr Lukaşenko 2 gün öncə meydanlara inən 500 minə yaxın insanın istəkləri ilə hesablaşmalı olub. Lukaşenko bugün verdiyi açıqlamasında yeni konstitusiyanın qəbul edilməsindən sonra ölkəsində seçkilərin yenidən keçirilə biləcəyi ilə bağlı çıxış edib. Stat. Sizin də dediyiniz kimi, müxalifətin qarşı çıxmadığı yeni konstitusiyanı qəbul etməliyik. Öncə olduğu kimi, konstitusiya referendumla qəbul edildi. Əgər istəsəniz, yeni qanuna görə həm parlament və prezident, həm də yerli bələdiyyə seçkilərini keçirə bilərik. Statın sonu. Qeyd edək ki, ölkəsində 9 avqusta keçirilən seçkiləri 80% nəticə ilə öz xeyrinə saxtalaşdıran Lukaşenkoya qarşı ölkədə günlərdir xalq etirazları davam edir. Avropadan və digər beynəlxalq qurumlardan sanksiya qadağalarının gəlməsinin və ötən gün 500 min insanın meydanlara axışmasının ardından Belarus lideri geri çəkilərək xalqın tələblərini qəbul etməli olub. Qeyd edək ki, bundan öncə açıqlamasında məni öldürmədiyiniz təqdirdə yeni seçkilər keçirilməyəcək deyən Lukaşenko geri adım atmağa məcbur olub. Yazıçı Kəramət Böyükçöl polis tərəfindən saxlanılıb. Məlumata görə yazıçının yaşadığı ünvana gələn polis əməkdaşları onunla bağlı qonşuların şikayət etdiyini bildiriblər. Bundan sonra o saxlanılaraq müvafiq polis şöbəsinə aparılıb. Gözə. Gözə. Gözə canlı yayma çıxım sonra. Nəyinə bağlı narahatçınız? Buyurun. Nəyinə bağlı? Ha? Neyinirsiniz? Məşə səsçi ilə bağlı. Ha, isa. Nədir? Evdən ağarırıq. Sizin bizim evimizə girməyinizlə bağlı, yəni hər hansı bir məhkəmə qərarı varmı? Varmı? Yəni, nə varmış? Hansı qonşudur məndən şikayət edən? Məndən, hansı qonşudur məndən şikayət edir? Ha? Hansı qonşudur? İmumdünya Səhiyyə Təşkilatı dünyaya müraciət edərək yeni koronavirus infeksiyasına görə daha karantin tətbiq etməməyə çağırıb. Baxmayaraq ki, uzun müddət bundan öncə əksini tələb edirdim. İmumdünya Səhiyyə Təşkilatı dünyanın demək olar ki, bütün ölkələrinə pandemiyanın inkişafını yüngülləşdirən sərt karantin rejiminə bağlanmağı tövsiyə edirdi. İndi təşkilatın baş epidemiologu Maria Van
Kerkhoff ikinci və sonraki COVID-19 dalğalarında karantinin yol verilməz olduğunu bəyan edib. Bununla bağlı mətbuata danışan Azərbaycanın baş infeksionisti Cəlal İsayev bildirib ki, yuxarıdakı fikirləri Ümumdünya Səhiyyə Təşkilatından öncə o özü söyləyib. Cəlal İsayevin sözlərinə görə istər sərt karantin rejimi, istərsə də yumşalmalarla bağlı operativ qərargah tərəfindən verilən tövsiyələrə əməl edilsə, yoluxmaların sayı o qədər də yüksək olmaz. Stat. Düzdür, qaydalara əməl etməyənlərə görə yoluxmalar artsa da, bu o qədər də yüksək olmayacaq. Sevindirici haldır ki, insanlarımız maskadan istifadə edir, sosial məsafəni qoruyur, sanitar-gigiyenik qaydalara əməl edirlər. Təəssüf ki, qaydalara əməl etməyənlər də var, onların hesabına yoluxmalar olur. Bu nöqtəyi nəzərdən düzgün fikirdir ki, karantin rejimi olsa da, olmasa da xəstələnmə halları baş verəcək. Statın sonu. Cəlal İsayev həmçinin əlavə edib ki, yoluxma sayı aşağı düşərsə, normal həyatımıza da tez qayıda bilərik. Bununla da rahat şəkildə rayonlara gediş-gəliş, iri ticarət mərkəzləri və digər pandemiyaya görə bağlanılan müəssisələr də açıla bilər. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.